Bakının 20 yanvar metro stansiyasının ətrafında manatlıq taksilərin yığışdırılması bir sıra problemlər yaradıb. Ərazidən Sumqayıt istiqamətinə gedən sürücüləri indi sərnişinlər əl-ələ axtarırlar. Çünki Bakı və Sumqayıt şəhərləri arasında sərnişin daşımanın əsas hissəsini məhz bu taksilər təşkil edir. Əsas səbəbi isə odur ki, dövlət sərnişinlərin əksəriyyətini ictimai nəqliyyatla təmin edə bilmir. İctimai nəqliyyatın hər yerdə əl çatan olmaması səbəbindən isə sərnişinlər şəxsi avtomobillərlə və mikroavtobuslarla daşınır. Adnan manatlıq taksilər deyilən bu taksilər isə təkcə Sumqayıt deyil, həmçinin Ceyranbatan, Masazır, Sulutəpə, Xırdalan istiqamətində də sərnişin daşıma həyata keçirirlər. Bugün onların fəaliyyətinə qadağa qoyulması vətəndaşların küçələrdə qalmasına səbəb olub. Yaranan vəziyyətdən isə həm sərnişinlər, həm də taksi sürücüləri narazıdır. Avtobus xətti çəkiblər burdan, orada o yanda durub deyən adam yığırdı. İndi yığamır, profka olur, güya nə olur. Sumqayıtə gedən adamlar da gedənlərdən gəlmişik bura burdan işləyir. Sonsa biz ən azından orada bir yer ayrılardı, yer də ayrılmadı. Gəlmişik bura burdan, nə bilim, 2-3 dənə maşın girir bura burdan işləyir. 20 manat taksini yığışdırıblar, avtobus yolu çəkiblər. Girəndə də 100 manat 2 bal cərimədir. Cəmaat da əziyyət çəkir. Biz də əziyyət çəkirik, cəmaat da əziyyət çəkir. Biz də yan dolanışımız yoxdur, dolanışı burdan çıxır. O nə bir yer ayırmırlar ki, gedək orada işləyək. Elə gəlirlər, qovurlar. İmkan vermirlər də, qıraqda saxladın, gəlir, yazırlar 80 manat, avtobus yoluna girdin 100 manat, cərimədir. Belə əziyyət çəkir də, gördüyünüz kimi bu şəraitdə çörək pulu qazanmaq istəyir, onu əmək yığa bilmirik. Cəmaat da qalıb üç günə, avtobus yox, marşrut yox, deyən hamı piyada düz aşağı gəlir. Cəmaat işlədən hamısı arendə işlədir. Hamısı götürür maşını arendə, evinə 5 manat çörək aparmaq, 10 dəqiqə maaş kəsib qoymurlar işləməyə. Pis vəziyyətdədir. Yəni, cəmaat da pis vəziyyətdədir, bu maşını götürən də pis vəziyyətdədir. Kreditə girən, banka girən, hamısı götürüb qalıb indi pis vəziyyətdir. Məktəb basanda görürüm burada nə var? 2 nəfər adam vurub burada avtobus, fakt. 2 nəfəri vurub, bir dənə qadın orada vurdu, birində burada vurdu. Avtobus. Nabıydı, məktəb basanda bura nə olacaq? Hələ indi belə prof qorur, məktəb basanda bu yolda safsim getmək olmayacaq. Eləsin, elə düzdür, dövlət səviyyəsində olan şeydir, amma bir əhalinə, millət təfşirləşmək lazımdır. Son vaxtlar, valla mən burada yaşamıram. Ceyranbatandan manata olurdu taksilər, indi 2 manata gətirir. Və buradan da manata gedirdik, eləyib manat yarım. Mən işləyirəm Sumqayıtda, iş yerim Sumqayıtda, özüm yaşayıram Bakıda. Qabaq buradan yəni yol üstü manatlıq taksilər var idi, maşınlar işləyirdi, işə rahat gedib gəlirdim. İndi işə gedə bilmirəm, gecikirəm. Bura avtobus xətti çəkmirəm, heç bir maşın burada saxlamır. Nə işə gedə bilirik, nə işdən gələ bilirik, nə maşın tapa bilmirik. Çətindir, taksi tapa bilmirik. Abi. Maşınlar saxlanmırlar, küçələrdə qalır və yolda. Saraya necə gedər? Qalıq, bir 2 saata, 3 saata gedirik, çatırıq. Bir yarım aparırlar, qabalar bir matos var ya, avtobus. İndi yoxdur. 20 yanvar ətrafında vəziyyət çox qəlizdir. Çünki bu ərazidə ictimai nəqliyyatın, ümumiyyətlə nəqliyyatın hərəkəti indiyə qədər doğru düzgün tənzimlənməyib. Dəfələrlə müxtəlif modellər tətbiq edilsə də heç bir effekt verməyib. Və aparılan təhlillər də onu göstərir ki, orada ən böyük problemi yaradan, qanunsuz sərnişinlaşma fəaliyyəti göstərən sürücülərdir. İndi onların arasında qanunu işləyənlər də var, amma əksəriyyəti qanunsuz formada fəaliyyət göstərənlərdir. Və onlarla da mübarizə heç vaxt nəticə verməyib. Yenə də bir müddətdən sonra gəliblər, həmin ərazidə dayanıblar, işləyiblər, yolu kəsməklə, tıxac yaratmaqla bu problemlər qoyub gediblər. İndi Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən bu məsələnin tənzimlənməsi üçün müəyyən addımlar atılır və ən optimal variant kimi 20 yanvar dairəsində yığışdırılıb avtovağzala keçirmək. Bax, bu model üzərində düşünülür və bunu tövsiyə edirlər. Əslində, yəni, ən optimal variant da budur.